Nizami Gəncəvi adına Sumqayıt şəhəri Texniki və Təbiət Elmləri Liseyinin bu ilki məzunlarından olan Aysunur Əkbər qızı Əliyeva möhtəşəm uğura imza atıb. O, dövlət proqramı çərçivəsində dünyanın ən nüfuzlu ali təhsil müəssisələrindən biri olan Hong Kong Universitetinin Kimya fakültəsinə qəbul olunub. Dünya reytinqində 11-ci sırada olan Hong Kong Universitetinə kimya ixtisası üzrə qəbul olunmuşam və eyni zamanda dövlət proqramının qaliblərindən biriyəm. Bu il dövlət proqramı 500 yer ayırmışdı tələbələr üçün, 125 bakalavra xüsusi yer ayırmışdı və o bakalavr tələbələrindən biri də mənəm. Aysunurun uğurları bununla kifayətlənmir. O, dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən ümumilikdə 5 nüfuzlu universitetdən də qəbul təklifi alaraq yüksək akademik göstəricilərini beynəlxalq səviyyədə təsdiqləyib. Gənc məzun orta təhsilini də fərqlənməklə başa vurub. O, Nizami Gəncəvi adına Sumqayıt şəhəri Texniki və Təbiət Elmləri Liseyini qızıl medalla bitirərək məktəb illərində nümayiş etdirdiyi əzm, zəhmət və yüksək nəticələri ilə seçilib. 9-cu siniflərin buraxılış imtahanında maksimum bal olan 300 bal əldə etdim. Daha sonra digər müsabiqələrdə iştirak etdim. Sabahın alimləri müsabiqəsinin 10-cu sinifdə oxuyarkən Sabahın alimləri müsabiqəsində gümüş medal qazandım. Eyni zamanda həmin tədris ilində Bilbacar müsabiqəsində qızıl medal əldə etdim və bu tədris ilində də Respublika fənn olimpiadalarında kimya istiqaməti üzrə bürünc medal qazandım. O, dərslərlə yanaşı müxtəlif elmi layihələrdə, təlimlərdə və inkişaf proqramlarında fəal iştirak etdiyini, bu fəaliyyətlərin həm bilik və bacarıqlarının, həm də dünya görüşünün formalaşmasına mühüm töhfə verdiyini vurğulayıb. Amal xeyriyyə layihəsində könüllü müəllim kimi 9-cu sinif uşaqlarını riyaziyyatdan buraxılış imtahanına hazırlayıram. Son 2 tədris ilində, eyni zamanda asan xidmət mərkəzlərində master 1 və master 2 olaraq könüllülüklərdə iştirak eləmişəm. Yaşıl Asan layihəsi üzrə regionun nümayəndəsi olmuşam və bir çox ekoloji layihələr təşkil etmişəm. Bununla birlikdə autizm mərkəzlərində könüllülük fəaliyyətində olmuşam. Gələcək planlarından danışan Aysunur qeyd edib ki, kimya ixtisası üzrə yüksək səviyyəli təhsil alaraq elmi təhqiqatlarla məşğul olmaq, innovativ layihələrdə iştirak etmək və əldə etdiyi bilikləri gələcəkdə Azərbaycan elminin inkişafına yönəltmək istəyir. Gələcək hədəflərim biraz böyükdür açığı. Bakalavrı bitirdikdən sonra mütləq şəkildə PhD təhsilimi almaq istəyirəm və bu təhsilimi də dərman kimyası sahəsində almağı planlayıram və təhsilimi də aldıqdan sonra dərman kimyası sahəsində doktorantura təhsilimi bitirdikdən sonra ölkəmə qayıtmaq istəyirəm. Ölkəmdə də fəaliyyətlərimi 2 cür davam etdirmək istəyirəm. Fəaliyyətimin biri universitetdə tədrisçi kimi, universitet müəllimi kimi istəyirəm olsun ki, mütləq şəkildə təhsilə bağlı qalmaq istəyirəm. Çünki təhsili içində olarkən inkişaf etmək daha gözləniləndir, daha uyğundur. Eyni zamanda əsas gələcək karyera planlarım isə Azərbaycanda dərman sənayesini inkişaf etdirməkdir. Araşdırma və inkişaf olan şirkətlərin birində mütləq şəkildə işləməyi və araşdırma etməyi, gücləndirməyi düşünürəm və mümkün olarsa təbii ki, bir dərmanın patentini almağı da istəyərəm. Liseyin direktoru Rüxsarə Məmmədova vurğulayıb ki, liseyin şagirdləri hər il respublika və beynəlxalq olimpiyadalarda, müxtəlif müsabiqələrdə və ali məktəblərə qəbul prosesində yüksək nailiyyətlər qazanırlar. Bu il liseyimizi 40 nəfər məzun bitiribdi. Onlardan 40 nəfər məzunumuzdan blok imtahanında iştirak edənləri nəzərə alaraq deyə bilərəm ki, 22 nəfəri 600-dən yuxarı balla ali məktəblərə qəbul olunmuşlar və eyni zamanda bu qəbul olunanların, bu nəticəni əldə edənlərin içərisində bizim Əliyeva Aysunur qızımız da var. Belə ki, Aysunurun da uğurları saysız hesabsızdır və bütün bunlar onu göstərir ki, Aysunur həmişə səylə çalışmış və eyni zamanda atdığı hər bir addımda uğur qazanmışdı. Bu təhsil həyatımda mənə dəstək olan bütün valideynlərimə və bütün müəllimlərimə xüsusi təşəkkürümü bildirirəm. Eyni zamanda məktəbimizin direktoru Rüxsarə müəlliməyə və sinif rəhbərimiz Yeganə müəlliməyə xüsusi təşəkkürümü bildirirəm və mənə ilkin tədris ilimdə təhsilimin formalaşmasına kömək edən Göyçay şəhər 7 nömrəli məktəbimə də xüsusi təşəkkürümü bildirirəm. Müəllimlərimə, əziyyəti olan bütün müəllimlərimə və idarə heyətinə öz təşəkkürümü bildirirəm. Və eyni zamanda bundan sonraki təhsil həyatımda mənə kömək edəcək dövlət proqramına təşəkkürümü bildirirəm. Təhsil Nazirliyinə, bu dövlət proqramının idarəetmə qrupuna, bizim üzərimizdə əziyyəti olacaq hər bir şəxsə təşəkkürümü bildirirəm ki, bu şansı gənclərə yaradırlar ki, gənclər gedib təhsillərini davam etdirsinlər və mən də bu gənclərdən biri olaraq etimadın onların mənə olan güvənini doğruldacağıma əminəm və gəlib öz
vəzifəmi ölkəmə xeyir verərək qaytaracağam. Şəmstan Fikrətli, Elbrus İsmailov. Bu gün informasiya proqramı üçün.